Axşamınız xeyir, hörmətli xanımlar və cənablar. Azərbaycan televiziyası Mədəniyyət kanalının yeni layihəsi. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin dəstəyi ilə Azərbaycan Vokalçıları Festivalı çərçivəsində konsertə başlayırıq. Çıxış edir Qara Qarayev adına Azərbaycan Dövlət Kamera Orkestri. Dirijor Valid Ağayev. Henry Purcell, Gordian düğünü suitasından uvertüra. Georg Händel, Xerks operasından Xerks'ın ariyası. Solist, əməkdar artist Fərid Əliyev. Thank you.
Rinaldo operasından Rinaldo'nun ariyası. Solist, xalq artisti Fidan Hacıyeva. Dispietata con la forza d'Odissa, rapimmi al carrozzel dei miei contenti, e qui con dolo eterno viva mi tiene in tormento d'inferno. Love.
Georg Händel, Alcina operasından Aria. Solist, əməkdar artist İnare Babayeva.
Puccini, Amarilli. İfa edir Oya Ergün, Türkiyə. Zelda operasından Aria. Solist, əməkdar artist Səbinə Əsədova.
Hail Handel, Yuli Sezar operasından Kleopatra'nın ariyası. Solist, əməkdar artist Fəridə Məmmədova.
Антонио Вивальди, Юстин операсынан Анастасияның ариясы. Солист Сафура Асланова. Thank you.
Kristof Willibald Gluck, Orfey və Evridika operasından Evridikanın ariyası, solist İslama Abdullayeva. Thank you.
George Bizet, Carmen operasından Habanera. İfa edir Dilşad Əsədova. Шарль Гуно, Ромео ва Джульетта операсынан Джульеттанын вальсы. Солист, халк артисти Гүлназ Исмаилова.
Leoncavallo, Mazzinata, solist Fatimə Cəfərzadə. Yozef Lakale, Amapola, solist Aydan Həsənova. Sen nasılsın?
burada Azərbaycan Vokalçıları Festivalı çərçivəsində konsertimiz sona çatdı.